bizim galebeni bir opera şeklinde meydana koyma. Bu hususta hususi olarak çalışırım. Azərbaycan Respublikasının dövlət himninin bəstəkarı, dahi şəxsiyyət Üzeyir Hacıbəyovun büstü düşmən işğalından azad edilən tarixi Şuşa şəhərində ucaldılıb. Həmin görüntüləri sizlərə təqdim edirik. Azərbaycan dövlət himninin bəstəkarı Üzeyir Hacıbəyov. Sənin bəstələdiyin Azərbaycan dövlət himni Azərbaycan oğullarının qanı bahasına Şuşada səsləndirildi. Məkanın cənnət olsun, dahi şəxsiyyət. Sənin bəslədiyin dünyada Azərbaycanı tanıdan səs, Azərbaycan dövlət himni, Azərbaycan oğullarının canı, qanı bahasına Şuşada səsləndirildi. Və o bayraq Şuşaya sancıldı. Və fəxr edirəm ki, bu kutsal görəvin İcrasında mən də iştirak elədim və iki dəfə yaralandım. Ruhun şad olsun. Dahi gözəl şəxsiyyət.